Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Əmlak.qax İzzət sizi salamlayır. Qax Ilisu istiqamətində Qaxbaşda Elresat otel ətrafında bu hissədə satışda 3 sotdan 30 sota qədər sənədli torpaqlar var. Torpaqların sənədi çıxarışdır, təyinatı yaşayış məntəqələri, yəni ev tikintisidir. Satılan əmlaklar bir saat ərzində Qax rayon notariat kontorunda rəsmiləşdirilir. Bugün mən sizə bu hissədə satışda olan 3 sot yarım torpaq sahəsini təqdim edirəm. Qaz, su, işıq, internet xətti tam yanındadır. Torpağın iki tərəfi hasarlıdır. Yol boyu ölçüsü 15 metrdir. İçeriye doğru 23 metr. Ofisimiz Heydər Parkın yaxınlığında prospektdə tam yol kənarında yerləşir.